Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Xırdalan şəhərində A parkın arxasında kürsülü, kupçalı, qoşadaşla tikilmiş isitmə sistemi kombisi, mətbəxi hazır formada köçəşə bir həyət evi çəkib sizə təqdim edirik. Gördüyünüz kimi 5 daş kürsüsü var. Buradan podvaldan istifadə edə bilərsiniz. Belə xudmani bir həyəti var. A parkın arxasında 7 nömrəli məktəbə yaxın bir məsafədə yerləşir. 3 otaqlıdır, torpağın və evin çıxarışı var. Daxil olduqda ilk öncə sizə sağ tərəfdə burada geniş qonaq otağını çəkib təqdim edim. Qiymət çox əla bir qiymətdir. Start qiyməti 76 min manat. Real alıcı olduqda evə baxandan sonra qiymətdə razılaşma olacaq. Deməli, bizim qonaq otağımız təmiri yaxşıdır. Burada sol tərəfdə mətbəx, mətbəxin genişliyi əladır. Ümumən otaqların hər birinin otaqların genişliyi əladır. 3 otaqdır, kürsülüdür, qoşadaşla tikilib, kupçalıdır, mətbəx mebelidir, kombidir, var hazır formada. Torpağın evin çıxarışı var. Satış qiyməti 76 min manat. Real alıcı olduqda evə baxandan sonra qiymətdə endirim olunacaq. Otaqları gördünüz. 2 yataq otağı, bir qonaq otağı və mətbəxdən ibarətdir. Daha ətraflı məlumat almaq istəsəniz aşağıda sağ tərəfdə qeyd olunan nömrəmizlə əlaqə saxlaya bilərsiniz. Vaxt ayırıb izlədiyiniz üçün çox sağ olun. Kanala abunə olub, videonu bəyənib bizi izləmədə qalın.